Hörmətli əməlin təhlükəsizlik sahəsi üzrə çalışan həmkarlar və ya karyerasını sətəm sahəsi üzrə qurmaq istəyən, karyerasını bu sahə üzrə artırmaq istəyən yoldaşlar, GNI Training Academy əlavə təhsil mərkəzi sizlərə 60 saatlıq təlim proqramı təklif edir. Təlim proqramımız sətəm mütəxəssisi olmaq istəyən, karyerasını bu istiqamətə artırmaq istəyən yoldaşlara fokuslanmışdır. Peşəkar təlimçi kollektivimiz tərəfindən keçirilən mövzular əsasında sizlərə həm praktiki, həm də nəzəri təlimlər keçirilir. Təlimlərimizin sonunda əməkdaşlara, iştirakçılara, məzunlarımıza sertifikatlar, yerli və beynəlxalq sertifikatlar təqdim olunur. İndiyə kimi 1000-dən artıq məzunumuz istehsalatda fəaliyyətə başlamışdır. Bəziləri öz bacarığını, təcrübəsini, öyrəndiklərini artıq sahələrdə tətbiq edir. Təlimlərin effektiv olması üçün nəzəriyyəni öyrənmək kifayət eləmir. Eyni zamanda bizə praktika da lazımdır. Praktikanı öyrənməyimiz üçün isə GNI Training Academy əlavə təhsil mərkəzinin gördüyünüz kimi poliqon ərazisi mövcuddur. Poliqon ərazimizdə qapalı sahəyə giriş və qapalı sahədən xilas olunma təlimlərinin praktiki cəhətdən tətbiq olunması üçün simulyasiya mövcuddur. Eyni şəkildə yanğınla mübarizə təlimlərimizdə istifadə olunması üçün yanğın ərazimiz, balonlarımız təmin olunmuşdur. Yük qaldırma avadanlıqları, mexanizmləri, siqnalçı, ilməkçi, yük qaldırma prosesləri üzrə cavabdeh şəxslər üçün təlimlərimizə ayrılmış sahəmiz. Hündürlükdəki işləri təhlükəsiz şəkildə icra etməyimiz üçün, avadanlıqları tətbiq eləməyi öyrənməyimiz üçün gördüyünüz hündürlükdəki işlərin texniki təhlükəsizlik qaydaları simulyasiyamız. Əlavə təhsil mərkəzimiz xüsusi akkreditasiya əsasında çalışır və təlim metodikamız Fövqəladə Hallar Nazirliyindən razılaşdırılmış metodika əsasında təqdim olunur.